Azərbaycanda dayanıqlı makroiqtisadi sabitlik formalaşıb. Koronavirus pandemiyası dövründə Azərbaycan Mərkəzi Bankının həyata keçirdiyi siyasət, iqtisadi artımın bərpası Azərbaycanın beynəlxalq reytinglərinin yaxşılaşması ilə müşahidə olunur. Beynəlxalq reyting agentlikləri Azərbaycanın reytingini bir neçə pillə yüksəldib. Bunu Azərbaycan Mərkəzi Bankının sədri Elmar Rüstəmov onlayn keçirdiyi mətbuat konfransında bildirib. Həm Beynəlxalq Valyuta Fondu, həm Dünya Bankı deyək ki, iqtisadi artımın təsis olunması, yuxarıya təsis olunması istiqamətində qərarlar qəbul ediblər. Məsələn, Beynəlxalq Valyuta Fondu aprel hesabatında Azərbaycan üzrə iqtisadi artım tempini 2%-dən 2,3%-ə qaldırmışdır. Dünya Bankı isə yaz hesabatında 2021-ci il artım proqnozunu 1,9%-dən 2,8%-ə doğru təsdiq etmişdir. British Fondundan tərəfindən iqtisadi azadlıq indeksində Azərbaycan öz vəziyyətini 6 pillə yaxşılaşdıraraq 178 dövlət arasında artıq 38-ci yerdədir. Bütünlükdə Standard Poor's və Moody's bütün bunların da hamısında bütünlükdə Azərbaycanın kredit reytinglərinin yaxşılaşmasını şahidi oluruq. Mərkəzi Bankın sədri həmçinin ölkədə rəqəmsal pulların istifadəsi imkanlarına münasibət bildirib. Onun sözlərinə görə rəqəmsal valyutanın yaradılması Mərkəzi Bankın prioritetlərindən biridir. Bu valyutanın tətbiqi həm bütövlükdə həm monetar siyasət, monetar arxitektura, maliyyə sabitliyi problemlərinə necə təsir göstərəcək, bütövlükdə monetar arxitekturanı və maliyyə sabitliyi arxitekturasını necə dəyişdirəcəkdir. Burada olduqca ciddi suallar var. Lakin bunun şəksiz bugünlərisi üstünlükləri də ortadadır. Bu üstünlüklərdən ən böyüklərindən biri, məsələn, mən qeyd edərdim, bütövlükdə əməliyyatların şəffaflığı, sirkli pulların yoyulması, terrorizm maliyyələşməsinə əlaqədar deməli olacaq deməli, burada yarana biləcək nailiyyətlər, burada yaranacaq üstünlüklər olduqca əhəmiyyətlidir. Məsələn, bizim də Azərbaycan Mərkəzi Bankında belə deyək ki, əsas maraqlarından biri bu ola bilər. Elmar Rüstəmov qeyd etdi ki, rəqəmsal valyutaya keçid 21-ci əsrdə rəqəmsal iqtisadiyyata keçidin mühüm tərkib hissəsidir. Onun sözlərinə görə hazırda bank mərkəzli iqtisadiyyatdan platform əsaslı iqtisadiyyata keçid edilir.